Milli Məclisin ötən gün keçirilən iclasında vergi məcəlləsinə təklif olunan dəyişikliklər müzakirəyə çıxarılıb. Qanun layihəsinə əsasən siqaret və alkoqollu içkilərin aksiz dərəcəsinin artırılması, aksiz vergisindən azad edilə məhsulların siyasının genişləndirilməsi, motosikletlərə aksiz vergisinin müəyyənləşdirilməsi, mikro sahibkarlara vergi güzəşti şərtlərinin dəyişdirilməsi, kiçik sahibkarlığa keçidin stimullaşdırılması, mikro sahibkarların sosial sığorta haqlarının 25%-ni ödəyəcəkləri vergidən çıxarılması təklif olunub. Müzakirələrdən sonra qanun layihəsi müzakirəyə çıxarılarak 3-cü oxunuşda qəbul edilib. Bəs yeni dəyişikliklərə təsir edəcək? Məsələ ilə bağlı danışan iqtisadçı Natiq Cəfərli referans hesabı bildirib ki, hökumət vergilərinin artırılmasına rahat şəkildə getdiyi üçün aksiz dərəcələrin artırılması davamlı olacaq. Azərbaycanda alkoqollu içkilər və tütün məmulatları ilə bağlı aksiz dərəcələrinin artırılması birinci dəfə deyil. Çox güman ki, bu sonuncu dəfə olmayacaq. Son illərdə bu 4-cü ayda ya da 5-ci aydır ki, belə addımdır. Çünki hökumətlər vergilərin artırılmasını çox rahat şəkildə gedirlər. Bu sosial məsələ olmadığına görə də vətəndaşlar tərəfindən o qədər də ciddi etirazla qarşılanmır. Onun sözlərinə görə zaten bu var, indi insanlar bununla bağlı daha çox risk edəcəklər. Bu da əksinə ölkədə aksiz maskası olmayan tütün məmulatlarının içlərində bağlı ilə daha təhlükəli vəziyyət ala bilər. Əgər dəfələrlə belə qərarlar qəbul olunacaqsa və qiymətlər artırılacaqsa, bu ölkədə qüstar üsullarla məhsulların sayını və həcminin artırılmasına da səbəb ola bilər. Bu da çox ciddi problemdir. İnsan sağlamlığına xələl və zərər yetirə bilər. Bu kifayət qədər ciddi problemdir. Ona görə də bu məsələlərdə hökumət daha diqqətli olmalıdır. Əgər ölkədə istənilən halda aksiz dərəcələrinin artırılması daha rahat şəkildə həyata keçirilərsə, bilməlidirlər ki, bu sonradan daha böyük problemlər də yarada bilər. O cümlədən saxta alkoqollu içkilərin bazara çıxarılması və nəticə etibarilə insanların sağlamlığına çox ciddi zərərin dəyməsinə səbəb ola bilər deyə Natiq Cəfərli əlavə edib.